Strateji Araşdırmalar Mərkəzi və PwC Azərbaycanın InnoGate layihəsi çərçivəsində təşkil etdiyi enerji səmərəliliyi ilə bağlı keçirdiyi seminar yekunlaşıb. Seminarda müxtəlif ixtisas və peşə sahibi olan 20 gənc iştirak edib. Seminarın əsas məqsədi bu sahə ilə məşğul olan auditoriyaya təlim keçmək və onların təcrübələrini artırmaqdır. Enerji səmərəliliyi kifayət qədər geniş bir mövzudur və dünyada iqlim dəyişməsindən prosesi başladığından sonra bu istiqamətdə bir çox araşdırmalar gedir və hər bir dövlət özünün bir siyasətini həyata keçirdir. Burada isə ilk növbədə Avropa İttifaqının 2030-cu ildə müəyyən etdiyi enerji səmərəliliyi ilə bağlı bilgilərin yayılması və praktiki həyatda tətbiqi ilə bağlı məlumatların verilməsidir. Seminarda 30 mühəndis və ekspert təlim keçib. Seminar iştirakçıları davamlı enerji layihələri üçün investisiya qoyuluşuna dair planlar təqdim edib. Seminarın yekununda iştirakçılara müvafiq sertifikatlar verilib. Enerjiyə qənaət etməyimiz bizim üçün çox əhəmiyyət. Yəni, enerji səmərəliləri cəhətdən bu layihə çox uğurlu alındı. Nəinki enerji sahəsində analiz prosesində nəinki fərdi cəhətdən, yəni gəlirlərin artılması cəhətdən və maksimallaşdırıcı cəhətdən yanaşmadıq. İndiki dövrdə ən geniş yayılmış problemlərdən biri olan ekoloji problemlərdir. Və yəni ki, yanacaq sahəsində, neft sahəsində əsas problemlərdən biri ekoloji problemlərdir. Bu kimi problemlərə də yanaşdıq və bir çox nəticələr əldə elədik. Xatırladaq ki, kadr potensialının gücləndirilməsi, investisiya layihələri üçün sənaye sahəsində enerji audit təhlili mövzusunda olan seminarda InnoGate-in bu sahədə ixtisaslaşmış ekspertləri, davamlı enerji üzrə aparıcı mütəxəssis Larry Good, sertifikatlı enerji auditi baş mütəxəssis Ali Korakan və bank işi üzrə baş mütəxəssis İrakli Vardi Qorelli təlim keçib. Gülşanə Mustafayeva, Şöhrət Babayev, Yurt Xəbər.